Burada bir este yazır ki siz psikiyatra müracaat edin. Saygı duyuram ömrüm. Hürmetli olasan, həmişə başın ucu olsun, həmişə sağlam addımlayasan. Mən səni kimisinin yüzünü suya quru aparıb quru gətirmişəm. Susuz, narahat olma. Sən də o yolu gedəcəksin. Amma xoş gəlirsən, hürmetli ol. Və belə. Ema xanım, Almanyada psikiyatrların müalicə edə bilmədiyi bir xanımı hal-hazırda bizim daimi izləyicilərimiz tanıyır, Nigar xanımı. Elə müalicə eləyib ki, orada ondan sonra bir evladı da olub, halbuki onun evladı olmağına da icazə vermirdilər. O xanımın, mən indi burada açıqlamaq istəmirəm, elə bir vəziyyətdə olub ki, dərmanlar da onun gücünə çatmırdı. Qəlb evində, ürəyində etiraf edə-edə, yəni bunu birdən-birə sizə demək, bilirsiniz necədir? Yəni şükür məsləhətinə də birdən-birə alınmır, gərək bunu dinləyəsiniz. Biz 3 ildir, 4 ildir buradayıq, hələ də tam anlamırıq. Onu birdən-birə sizə deyəndə əlbəttə qəbul etmirsiniz, biz sizi qınamırıq. Azade xanım, olarmı bir dəqiqə bir kəlmə mən deyəm? Ana sənə heyran. Burada 437 nəfər izləyici var. Mən buranın canlı şahidiyəm və bir ildir bu efirə gəlmişəm. Bir ildir mən hələ Ema ananı canlı tanımamışdım. Yaradanın özü də şahiddir. Mən yalan danışmaqdan qorxan biriyəm. Özümdə şəhid qardaş vermiş bir bacıyam, düzünü deyəcəm. Ayın biri günü, bir ilin müddətində, bu ilin ayın biri günü mən canlı bir-birimizi Emana ilə görmüşük. Allah şahiddir. Və mən sizlərin hər birinizə bir faktı izah edəcəm. Mən bu efirə təzə gələndə, mənim elə də bəlli bir yaşım yoxdur, Emana görübdür. Sadəcə mənim diz qapaqlarımda, ayaqlarımda elə bir arğılar var idi. Mən həkimə müraciət etdim. Həkim dedi ki, diz oynaqlarında sümükdə sümük çürünməsidir. Bax, bunu mənə fakt, bu dəqiqə reseptlər də, kağızlar da hamısı durur. Mənə sumkalarla müalicə yazılmışdı. Mən o müalicənin birinci, ikinci kursunu etdirdim. Keyləmə var idi, amma tam dayanmamışdı. Mən bu efirə gəldim. Bu efirdə olanları gördüm, özümdə dərk etdim. Oturdum, fikirləşdim. Harda səhv etmişəm, hansı günahları etmişəm, hansı günahlarımın cəzasıdır. Onları mən dərk etdikdən sonra etirafa getdim. Etiraf dilədim Allahdan, üzr istədim, istəyəcəyim insanlardan, sonra savabımdan qalmadım, yaxşılığımdan qalmadım və mən bugünkü günü məndə nə diz ağrısı var, nə bir xəstəlik var. Bu sağlamlığı mən hər bir kəsə diləyirəm, amma dəyərli izləyicilər, biz hamımız bu millətin evladıyıq. Biz başqa millətin evladı deyilik, biz hamımız bu millətin evladıyıq. Niyə də ki, niyə demirəm, Allahım qələt edirəm, etiraf elədim, onu səhv etdim, niyə sözü demirəm. Belədir də, bu belə olmalıdır. Aha, bu belə olmalıdır, amma biz bir yumruq kimi bir olmaq varkən, niyə bir-birimizə... Olacaq hələ yox. Zamanı var, onu Allah bilir, onu biz Periyoddan bilərik. keçməmişik yəni, çünki bu ana nəyi izah etmək istəyir və onu burada özü oturdan var. Bu sözləri o ananın dilindən söylədən var. Baxın, mən özümdən danışdım. Bugünkü günüm mən o qədər xoşbəxtəm ki, birinci Allah'a təşəkkür edirəm, ikinci Ema anaya ki, nə yaxşı ki bizim bu yaşadığımız bu devirdə bu cürə möcüzəni Allah bizə lütf edibdir. Sizlər də oturub dinləyin.